Bakıda məhbusların qaçmasına yardım etdiyinə görə həbs edilən müğənni Fədayi Laşın azadlığa buraxılıb. Oxuaz xəbər verir ki, cəza müddəti başa çatan müğənni Bakı İstintaq Təcridxanasından azadlığa buraxılıb. Xatırladaq ki, 2017-ci il oktyabrın 23-də Bakıda məhbusların qaçması ilə bağlı cinayət işi üzrə Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə müğənni Fədayi Laşın 5 il, penitensiar xidmətin tabor komandiri Bəhruz Abdullayev 9 il, qaravul rəisi Ceyhun Səmədov 9 il, müavinləri Tural Polatxanov 8 il 6 ay, Fuad Hacıyev 8 il 6 ay, taksi sürücüsü Məhəmməd Hacıyev 7 il, Günay Ataşiyeva 6 il, Aqil Nəcəfov 9 il, İsrafil Soltanov 7 il, Şahmar Bəyəlizadə 7 il, Tərlan Zeynalov 7 il, Anar Əskərov 7 və Əli Ağami 20 il müddətinə azadlıqdan məhrum edilib. Hökmə əsasən Abdullayevin ittiham olunduğu Cinayət Məcəlləsinin 179-cu maddəsinə bəraət verilib və 311-ci maddəsi isə ittihamdan xaric olunub.